Ötən il noyabrın 9-da qətl törətdiyi üçün həbs olunan meyxanaçı Rəşad Dağlı kimi tanınan Əmirov Rəşadın barəsində seçilmiş 4 aylıq həbs qəti imkan tədbiri mart ayının 9-da sona çatır. Qaradağ rayon məhkəməsindən bildirilib ki, həbs müddətinin uzadılması ilə bağlı hər hansı müraciət daxil olmayıb məhkəməyə və bizdə olan məlumata görə isə Rəşad Dağlının məhkəməsi məhz aidiyyəti üzrə Bakı Ağır Cinayətlər Məhkəməsində həyata keçiriləcək. Biz Rəşad Dağlının vəkili Bəhruz Xıdırovla əlaqə saxlasaq da, o bildirdi ki, hətta telefonla danışmağa belə vaxtı yoxdur və bu məsələ ilə bağlı ümumiyyətlə açıqlama vermək istəmir.